Salam, hər vaxtınız xeyir olsun, əziz tamaşaçılar. Müzakirə saatında xoş gördük hər birinizi. Bugün studiyamızın özəl bir qonağı var. Bugünkü qonağımız həm gözəl, həm də mübariz qadınlarımızdan biri. Müharibə veteranı qadınlarına Sosial Yardım İctimai Birliyinin sədri Rada Abbasdır. Rada xanımla Azərbaycan qadınının bugünkü durumu, bugünkü cəmiyyətdəki rolunu müzakirə edəcək. Bu arada verilişlərimizdən anında xəbərdar olmaq istəyirsinizsə, kanalımıza abunə olun və bildiriş butonunu açın. Rada xanım, xoş gördük. Xoş gördük. İlk növbədə sizi həm 8 mart Beynəlxalq Qadınlar Günü münasibətilə və bugünlərdə aldığınız tərəqqi ordeni ilə bağlı təbrik edirik. Sizə can sağlığı arzular edirik. Təşəkkür edirəm, var olun. Mən də öz növbəmdə dünya azərbaycanlıları olan xanımların hər birini 8 mart Beynəlxalq Qadınlar Günü münasibəti ilə təbrik edirəm. Üzünüz həmişə gülsün, həyatınız könlünüzcə olsun deyirəm, əziz qadınlarımız. Tərəqqi ordeni almaq necə hissdir? Yəni, mənim üçün doğrudan çox gözlənilməz bir şey oldu. Buradan tərəqqi medalına görə Azərbaycan Respublikası Prezidenti Cənab İlham Əliyevə təşəkkür edirəm. Nəhayət ki, müharibə veteranı qadınlar göründü, duyuldu, hiss olundu. Mən hesab eləmirəm, bu Rada Abbasın medalıdır. Mən hesab eləyirəm ki, bu bütün müharibə veteranlarının, o cümlədən müharibə veteranı qadınlara verilmiş bir hədiyyədir. Biz bunu belə qəbul elədik və bütün müharibə veteranı qadınların adından prezidentimizə təşəkkür eləyirik. Bu medalın təqdimatını verən Qadın Komitəsinin sədri Hicran xanıma, millət vəkili Hicran xanıma təşəkkür eləyirəm. Və mən öz növbəmdə məxsusi olaraq Azərbaycan Respublikasının vitse prezidenti Mehriban xanım Əliyevanı təbrik eləyirəm qadınlarımız adından. Millət vəkilliyinə bu il namizədliyini verib, millət vəkili olmağa layiq olan qadınlarımızı təbrik eləyirəm. Bilirsiniz, komitə sədrlərini təbrik eləyirəm. Niyə mən məxsusi bu adamlara gedirəm? Ona görə ki, mənə çox xoşdur. Mənə çox xoşdur ki, qadın hansısa bir idarənin rəhbəridir. Qadın hansısa bir işi yönəldir və ləyaqətlə yönəldir. Mənə çox xoşdur. Çox sevinirəm belə şeylər olanda. Və Azərbaycanda da bugün yetərincə, məsələn, məktəb direktorları, universitet direktorları, universitetdə dosentlər, icra hakimiyyətinin bir mənalı mavinlərindən biri mütləq şəkildə qadınlardır. Nazirliklərdə ikinci, üçüncü şəxslər qadınlardır. Milli Məclisdə tutaq ki, spikerin mavini uzun illərdir qadın olub. İndi bu ildə inşallah, yəqin ki, bu ildə bir qadın mütləq spikerin mavini olacaq. Və mən hesab eləyirəm ki, ictimai sektorda qadınlar çox təmsil olunurlar. Azərbaycan Respublikası Prezident aparatında yetərincə sektor müdürləri və yaxud prezidentin müşavirləri arasında qadınlar var, Fərəh xanım var, digər qadınlarımız var. Yəni, mənim üçün çox xoşdur bu. Bir qadın olaraq çox xoşdur. Və bu seçilən qadınlar var, bunlar çox doğru, düzgün seçimdir. Hətta icra hakimiyyəti başçısı olan xanım var, İradə xanım Gülməmmədova. Seçimlər çox doğru seçimlərdir. Düzdür, bəzi hallarda problemlər olur, xoşa gəlməzliklər olur, bu da təbiidir. Və mən həmin qadınlardan xahiş edirəm ki, doğrudan da çətindirsə, gücləri çatmırsa və yaxud ola bilər ki, haradasa müəyyən bir çətinliklər varsa, ictimai sektorda olan yetərincə intellektli qadınlar var, müraciət eləsinlər, istifadə eləsinlər. Biz həmişə qollarımız açıqda, həmişə kömək eləməyə hazırıq. Rədif xanım, Azərbaycan qadınının ümumiyyətlə cəmiyyətdəki rolu sizi qane edirmi? Məni Azərbaycan qadınının cəmiyyətdəki rolu nisbi şəkildə. Nisbi şəkildə. Sizə deyim ki, tam məni qane eləyir, yox, qane eləmir. Çünki qadınlarımızın içində yanlış yolda olanlar var. Yanlış yolda olanlar var və var idi.
Məsələn, bugün gedib qadınlar qadına yaraşmayan şəkildə oturub xaricdə Azərbaycanın əleyhinə işləyirlər. Sən, bu sənin ana vətənindir, sən də bir anasan. Öz ananın əksinə nə tərk edə bilirsən? Bu necə gücün çatır, necə mənəviyyatın yol verir ki, sən ananın əksinə gedəsən? Sənin anan da. O ananın anasıdır, ananın 7 sülalənin anasıdır bu vətən. Sən necə bunun əleyhinə gedə bilirsən? Sən hansısa bir vəzifə sahibindən, hansısa bir məmurdan xoşun gəlməyə bilər. Bu sənə haqq vermir. Bu sənə haqq vermir ki, vətəndən küsəsən, vətəni pisliyəsən, vətəni nüfuzdan salasan. Necə ola bilir ki, bu məmləkətdə doğuldun, bu məmləkətdə böyüdün, bu məmləkətdə təhsil aldın, bu məmləkətdə yaşayanların hər biri pisdir, bir sən yaxşısın. Bu necə olur? Özləri görəsən, güzgü qarşısında durub, bəzənəndə bir özlərinə sual verirlərmi? Mən kiməm? Hardan gəldim? Mən bu vətən üçün nə elədim ki, bugün bu vətəndən bu qədər küskünəm, inciyəm? Rədiq xanım, müharibə veteran qadınları olaraq tez-tez bir araya gəlirsiniz və cəmiyyətdə olan bütün problemlərlə bağlı, hadisələrlə bağlı öz münasibətinizi bildirirsiniz. Bu xanımların bəs özlərinin problemləri nədir? Çünki onların da sosial qayğıya ehtiyacları var, təbii ki, problemləri var. Əsasən onların problemləri nədən ibarətdir? Bilirsiniz, bax, indi mən bura gələndə, yəni biraz da gecikdim, gecikməmin də səbəbi müharibə veteranı bir xanımın problemi ilə bağlı idi. Görüşdük, onu təbii ki, diqqətsiz buraxıb çıxa bilmədik. 2012-ci ildə Zaqatala rayonunda, məsəl üçün, tutaq ki, bir zəlzələ baş verdi. Zəlzələdə hamının evi tikildi, təmir olundu və zəlzələdə Zaqatalada olan bir dənə müharibə veteranı xanımın evi tikilmədi. Təmir edilmədi. Və bu xanımın da müraciət eləmədiyi bir idarə yoxdur. Müraciətlər də yenidən icra hakimiyyətinə qayıdır və icra hakimiyyəti də hansısa bir özünə münasib bir cavab verir ki, bu niyə tikilmədi, niyə olmadı. Yəni, bax, bizim həddindən artıq bu cür problemlərimiz var. Müharibə veteranı qadınların hal-hazırda, bilirsiniz, ölkədə uzunu artıq Azərbaycanın müharibəsi, ən uzun davam eləyən müharibələrə siyasına düşdü. Ermənistanın Azərbaycana elan edilməmiş müharibəsi artıq 32 ildir davam edir. 1988-ci ildə bünövrəsi qoyulan müharibə hələ bugün də davam edir. 30 minə yaxın şəhidimiz, 1,5 milyon köçkün, məcburi köçkün və qaçqınımız, 4 minə qədər girovumuz, nə qədər itkin düşən insanımız, 450 nəfər. Girov qadınımız bu elan olunmamış müharibənin çox acı nəticələridir. Və bunlar bizim ümumi, bütün ölkənin problemidir, ölkənin qanayan yarasıdır. Bu fonda müharibə veteranı qadınların da çox ciddi problemləri var. Səhiyyə ilə bağlı çox ciddi problemləri var. Övladlarının, artıq övladlar böyüyüb, nə bilim, iş yeri yoxdur, işləyə bilmirlər, çalışa bilmirlər. Təbii ki, onların övladları işləmədikcə bu da evin maddi durumunu pisləşdirir. Maddi durum da pisləşəndə ən ağır yük ananın üstünə düşür. Bu da müharibə veteranı qadın olaraq sağlamlığını Qarabağda daşların, dağların arasında, daşların üstündə qoydu, gəldi. Bütün sinir sistemi, bütün psixoloji durum zədələndi, pozuldu. Və bugün o fonda həddindən artıq sağlamlığımızda çox problemlər var. Məsələn, mən elementar bir şey deyəcəm. Müharibədən gələn qadınlar, müharibədən sonra qızlarımızın çoxu subay idi. Ailə qurdular. İnanırsınız, dünyaya gətirdikləri uşaqların əksəriyyəti psixoloji problemlə, yəni bu nevroloji problemlə əziyyət çəkir. Nevrotik sistemlə, müharibənin fəsadıdır. Bəli, bəli, müharibənin fəsadıdır. Eləsi var ki, uşağı 10 yaşına qədər müalicə alıb. Eləsi var 14 yaşına. Bax, eləsi var ki, 16 yaşı var uşağın, 17 yaşı var, hələ də müalicədədir. Bunları biz çox çətinliklərlə həyata keçiririk, çox böyük çətinliklərlə. Şəxsi tanışlıqlarımızın hesabına, hansısa şirkətə yazırsan, bilirsiniz bunun adı nədir? Bu, mədəni dilənçilik. Mən qarşınızda duran Radə Abbas mədəni şəkildə dilənirəm. Ona məktub yazıram, xahiş edirəm, yalvarıram, resept göndərirəm. Ananı da göndərirəm ki, get filankəsdədir,
sənə reseptini alacaq. Buna göndərirəm, bundan xahiş edirəm. Bilirsiniz, çox, çox çətindir, çox. Həm də hər evdə, yəni bir müharibə veteranının evində bir özünün, tutaq ki, sağlamlığının problemi olsa, deyərsən ki, hə, bir özü də bunun nə isə yolu. Amma müharibənin fəsadı olaraq onun övladı da xəstədir. Neçəsi müharibəyə getdi, həyat yoldaşı onu atdı. Neçəsi müharibəyə getməsən, bizdə bir nazilə var. Oğlun qoydu internata getdi müharibəyə. Uşağın da yaşının elə vaxtı idi ki, o yaşda ana mütləq şəkildə o övladın yanında olmalı idi. Ana da anasının çağırışına getdi, vətən çağırdı getdi. Uşaq, yəni inanın ki, uşağın həyatı məhv oldu. Radıxan, bəs dövlət tərəfindən bu sadaladığımız problemlərin həll olunması üçün hər hansı bir addım atılırmı? Bilirsiniz, Elçin müəllim, mənə belə gəlir ki, müharibə veteranı qadınlar əslində çox deyil. Bir dövlət proqramı olsa, proqram əsasında müharibə veteranı qadınların problemləri araşdırılsa və həll olunsa, heç əlavə, heç nə ehtiyac yoxdur. Biz təbii ki, bununla bağlı bir neçə dəfə müraciətlər eləmişik. Tutaq ki, mənzil problemi olan qadınlarımız var. Milli Məclisə də bundan bağlı yazmışıq, Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinə də təklif eləmişik, Prezident aparatına da bir neçə dəfə məktublar göndərmişik ki, tikilən hər evdən müharibə veteranı qadının birinə bir mənzil verilsə, bir mənzil verilsə, çox qısa zamanda müharibə veteranı qadınların mənzil problemi həll olunub qutara bilər. Və yaxud səhiyyə ilə bağlı, düzdür, mən bir neçə dəfə müraciət eləmişəm, bəzi hallarda imkan yaradılır. Müharibə veteran qadınları, məsələn, Yasamal rayonunda top olaraq hamısını dəvət elədilər və hamısını müayinə elədilər. Onkologiya mərkəzində müayinə olundu qadınlarımız. Yazıram, məktub yazıram, xahiş eləyirəm, zəng eləyirəm, danışıram, ödənişsiz müayinə, müalicə, bəzi hallarda əməliyyat olunur. Yəni, bunu bilirsiniz, belə pərakəndə şəkildə olanda problemin həlli problem yaradır. Problemin həlli öz-özlüyündə problem yaradır və narazılıq yaradır. Dövlətin əslində müharibə veteranları ilə bağlı qanunlar var, sərəncamlar var. Müharibə veteranları ilə bağlı problemlərin həlli ilə bağlı dövlətin göstərişləri var. Mənə belə gəlir ki, məmurlar dövlətin göstərişlərinə əməl eləsələr, heç əlavə dövlət proqramına da ehtiyac yoxdur. Heç mənim də bugün burada bu problem var, o problem var deyə bilməzdim, söz tapmazdım deməyə. Amma əməl olunmur. Ölkə prezidenti göstəriş verir, ölkə prezidenti sərəncam imzalayır. Məmur da hər halda səhlənkarlıq eləyirlər. Və yaxud hərdən mənə belə gəlir ki, Elçin müəllim, niyə bunu belə eləyirlər? Mən düşünürəm ki, bilərəkdən, düşünərəkdən, bəlkə də halini dövlətin üstünə, prezidentin üstünə qaldırmaq istəyirlər. Bax, bu problemləri ona görə belə dondururlar, saxlayırlar, insanları get-gələ salırlar ki, qoy bunlar narazı bir qurum yetişdirək, narazı bir zümrə yetişdirək. Amma onu başa düşmürlər ki, biz bu problemləri dişimizlə, dırnağımızla da olsa həll eləyəcəyik, heç kimi dövlətin üstünə qalxmağa qoymarıq. Bu dövləti qanımızla, canımızla qurmuşuq. Bu dövlətin qurulmasına 30 min şəhid vermişik. O şəhidlərin qanı bu qədərmi dəyərsiz oldu ki, biz qurduğumuz dövləti əzəcəyik ayağımızın altında? Yox, belə olmayacaq. Radıxan, bu günlərdə Qətərdə səfərdə oluruz və Azərbaycanı təmsil edəriz orada. Həmin tədbirlə bağlı nə deyə bilərsiniz? Bax, Elçin müəllim, sizə bir söz deyim. Qətər səfəri də mənim üçün tərəqqi medalı qədər gözlənilməz oldu. Heç ağlımın ucundan keçməzdi ki, məsələn, Qətərə səfərə gedərəm. Buradan onu nəzərinizə çatdırım, onu deyim ki, Qətərdə olan bizim səfirimiz Rəşad müəllim İsmailov, həddindən artıq mədəli, vətənpərvər, ailəsi ilə, uşağı ilə, yəni bax bu azərbaycançılığa xidmət üçün iş görən adamlardılar. İndi düşünün, onun müəllimi, həyat yoldaşı orada dil öyrədir. Nə bilim, qızı bir işlə məşğuldur, o ki, təki Azərbaycan burada daha artıq tanınsın. Orada şərait yaradıblar, bir Naxçıvan
restoranı açılıb, milli xörəklərimiz təbliğ olunur. Onu orada görəndə o qədər mənə xoş oldu, o qədər mənə xoş oldu. Elə hey dayandım qarşısında, xeyli baxdım, baxdım, dedim Allahım, nə gözəl eşq olsun bizim oğlanlarımıza ki, bunu burada yaradıblar. O bilirsiniz, orada mənim üçün bir Azərbaycan var. Yəni, o Naxçıvandı, Qarabağdı, Qubadı, İsmaillıdı. Bunun topu Azərbaycandı. Həmçisi bir rihdə Azərbaycandı. Və hal-hazırda da ermənilərin Naxçıvan iddiası var. Biz hər yerdə, hara getsək, Naxçıvanı, Gəncəni elə təbliğ eləməliyik ki, bütün dünyaya deməliyik ki, hay salıb, bağırmalıyıq ki, o bizimdir. O mənimdir. Bizimdir yox, mənimdir. Mənim olmalıdır ki, qədrim biləm. Yəni, bu məni çox sevindirdi. Mən Qətərə səfirin dəvəti ilə getdim. Xocalı hadisələri ilə, faciəsi ilə bağlı orada yaşayan azərbaycanlılara və eləcə də Qətər vətəndaşlarına məlumat vermək üçün getdim. Tədbir təşkil olunmuşdu. Tədbirin yəni gedişində sərgi hazırlanmışdı. Girov düşmüş, əsir götürülmüş insanlarla, işğal olmuş ərazilərimizlə bağlı, erməni vandalizmi ilə bağlı, tarix mədəniyyət abidələrimizlə bağlı sərgi təşkil olunmuşdu. O sərgidə sərgilənən bütün materiallar da insanlara paylanıldı və sonunda da şəhidlərimiz üçün bir ehsan süfrəsi elədilər. Çox sağ olsunlar, çox minnətdaram. Yəni, gələcəkdə də planları var. Bu, Qətərdə Azərbaycan səfirliyinin ümumiyyətlə ilk dəfə. Kim gəldisə dedi ki, mən ilk dəfədir ki, Qarabağla bağlı, Xocalı ilə bağlı tədbirdəyəm. Tədbirə dəvət olunuram, tədbir keçirilir. Və bunu da təbii ki, Rəşad müəllim eləmişdi. Buradan Rəşad müəllimi salamlayıram, təşəkkür eləyirəm. Gələcəkdə belə planlarımızın olmasını orada danışdıq imkanlarımız daxilində. Yəqin ki, gələcəkdə Qətərdə yenə belə tədbirlər eləyəcəyik. Onun dəxli yoxdur ora kim gedəcək. Rada Abbas gedəcək, qeyrisi gedəcək. Əsas odur ki, orada tədbirlərin keçirilməsi yenə də planlaşdırılır xeyrisi ilə. Təki vətənə az da olsa xidmətimiz dəysin. Qətərdə haradasa 5-600 nəfər Azərbaycan vətəndaşı yaşayır, azərbaycanlılar yaşayır və çox mehribandılar. Əksəriyyəti də çox savadlı, potensiallı adamlardılar, təhsilli adamlardılar. Bir-birlərində, yəni başqa yerlərdə də oluruq. Buradakılar bir-birlərini çox hörmətlə, ehtiramla və sevgi ilə qarşılayırdılar. Buna görə də çox sevindim, çox məmnun oldum. Bilirsiniz, bizim bir şeir var, bizim dost itirən vaxtımız deyil. Bizim bir-birimizin əlindən çox bərk, çox sıx tutan vaxtımızdır, çox sıx. Bir yerdə olmasaq, vətənin xilas eləməkdən söhbət gedə bilməz. İndi orada sizin bir xəritəniz var, xəritənizə baxıram. Orada Zəngəzur bir vaxtlar Azərbaycan torpağı idi. Yəni, Arazdəyən kəndi var idi. Adın o qədər sevirəm o kəndin adın. Adın o qədər böyük. Yəni, Arazın suyu dəyirdi o kəndə. Araz çayının suyu dəyirdi. Yəni, nə gözəl adı var idi. Bugün təbii ki, o adlar hamısı dəyişdirilib. Və mən çox istəyirəm, çox arzuluyuram ki, bir gün biz çox sıx şəkildə əl-ələ tutmaqla bir-birimizi sevə-sevə işğal edilmiş ərazilərimizi azad eləyək. Bilirsiniz, bunu da deyəcəm, Sibirdən, Altaylardan Kərkükə vaxt bir vaxtlar Azərbaycan torpağı idi. Dünyanın yarısı Azərbaycan idi. Bəs bugün... Bu balaca qalmış Azərbaycanda da biz yenə vətənə xəyanət eləmək istəyirik. Yenə mən başa düşə bilmirəm, bunu bilərəkdən eləyirik. Yoxsa Avropadan gələn pullar bu qədər qiymətlidir. Bu hissi, bu duyğunu mən heç anlamadım. Rəda xanım, ümumiyyətlə uşaqlarımızın, gənclərimizin tərbiyə və vətənpərvərlik ruhu, onların böyüdülməsi, tərbiyələndirilməsi bu hisslərlə sizi qane edirmi? Yox, yox, qani eləmir. Niyə qani eləmir? Bilirsiniz nə tərdir? Elə gənclərimiz var ki,
Yəni, mən bir fraza sizə deyəcəm. 2016-cı ildə aprel döyüşləri zamanı bir gündə hərbi komissarlıqlarda 10 min nəfər Azərbaycan vətəndaşı, Azərbaycan oğlu, təbii ki, burada gənclər deyə bir şey yox idi. Yəni, həm gənclər, həm yaşlılar müharibəyə getmək üçün qeydiyyatdan keçdilər. Polis canlı barikada qurmuşdu. Əhalini döyüş meydanına buraxmasın, biz döyüşə gedirik, deyirdilər. Bu, artıq bizim yaşda adamlar da var idi, köhnə müharibədən, müharibə veteranları idi, gənclər də var idi. Amma təhsil ocaqlarını gəzin, nə bilim, hansısa restoranları gəzin, mən bütün televiziyalara buradan müraciət edirəm və xahiş edirəm ki, bu sorğuları keçirdim. Və onda mənə bu sualı verməyə ehtiyac qalmayacaq. Onu da görəsiniz ki, gənclərdə vətənpərvərlik ruhu hansı səviyyədədir. Mən deməyəcəm hansı məktəbdir. Bir məktəbdə tədbir keçirirdik gənclərlə. Qarabağla, mövzumuz da Qarabağ idi. Və orada film nümayiş elətdirməli idi. İçəridə hazırlıqlar gedirdi. Biz çöldə dayanmışdıq. Məktəbin müəlliməsi gəldi. Mənə dedi ki, hardansınız? Dedim, Ağcabəddən. Orta məktəbin müəlliməsi, özü də ibtidai sinif müəlliməsidir. Dedim ki, Ağcabədi rayonu. Dedi ki, Ağcabədi rayonu işğal olunub, yoxsa bizdədir. Dedim, siz müəlliməsiniz? Dedi, hə, dedim, neçən sinifə dərs deyirsiniz? Dedi, 4-ə qədər. Dedim, mən təsəvvür eləyirəm ki, sizin uşaqlarınızın vətənpərvərlik səviyyəsi, Azərbaycanı tanımaq səviyyəsi hansı səviyyədədir? Nə qədər aşağı səviyyədədir? Niyə, xanım? Dedim, qızım, sən heç bilmirsən ki, Ağcabədi işğaldadır, işğaldadır. Sən o uşaqlara nə öyrədirsən? Nə öyrədirsən sən o uşaqlara? Yəni, bax, bu kimi problemlərimiz də var. Amma elə məktəblərə də gedirsən, məsələn, bir 192 sayılı məktəb var Zabratda. Oranın şagirdləri qeyri-adi dərəcədə hamısı hazırlıqlı. Uşaqların hamısının hərbi forması, hərbi geyimi. Gecə saat 3-də də qaldırıb o uşaqlara hansısa sualı versən, cavabın doğru dürüst alarsan. Çox sevinirəm belə məktəblər olanda. Sumqayıtda bir 3 sayılı məktəb var. O da bu qədər gözəl. Məsələn, var, kollejlərdə gedirik, tutaq ki, tədbirlər keçirtməyə, var ki, kollejlərdə. Mən ən çox hamdan xahiş edirəm burada. Qızların daha çox oxuduqları məktəblərə diqqət ayırmaq lazımdır. Niyə? Çünki cəmiyyəti qadın formalaşdırır. Çünki ana nədirsə, övlad da odur. Və sənin tərbiyə elədiyin övladı sən cəmiyyət üçün tərbiyə eləyirsən. Cəmiyyət üçün, vətən üçün. Eyni zamanda özün üçündür. Özün üçün. Bir məsəl var, deyir, əzizim əzizdir, tərbiyəsi ondan da əzizdir. Yəni, o əzizini elə tərbiyə elə ki, doğrudan da həm sənin, həm hər kəsin əzizi ola bilsin. Bax, övladımız əziz olmaq üçün onlar da bu keyfiyyətlərə mütləq şəkildə uşaqlıqdan fikir verib formalaşdırmaq lazımdır. Elçin bəy, bir fraziyə çıxacam. Bir də görürsən, biri deyir ki, mən oğlumu yaxud qızımı belə saxlamışdım, belə geyindirmişdim, nə eləmişdim. Amma bugün onlar mənə yaxşı baxmırlar, məni bilmirəm, qədrimi bilmirlər filan. Mən buradan o analara deyirəm ki, canım mənim, gözüm mənim, siz övladlarınızı çox yaxşı saxladınız, yaxşı geyindirdiniz, yaxşı yedirtdiniz, yaxşı oxutdunuz, amma yaxşı tərbiyə eləmədiniz, eləyə bilmədiniz. Çünki avtobusda yaşlı adam durur ayaq üstə, ana oturub uşağı da yanında. Uşaq qalxmaq istəyir, ana uşağın imkan vermir qalxsa. Sabah o səni saymayacaq. Çünki sən ona böyüyə hörmət hissin heç aşılamadın, qoymadın. Bugün o səndən asılıdır maddi cəhətdən. Ona görə sən dediyini, sabah o səndən maddi cəhətdən asılı olmayanda, özü-özün idarə eləyə biləndə sənə hörmət eləməyəcək. Çünki böyüyə kiçiyə hörməti qoymadım formalaşa. Yəni, bilmirəm, demək istəyirəm ki, analarda da günah var uşaqların. Vətənpərvərlik ruhunun aşağı olmasında günahın yarısı məktəbdədir, yarısı analarda. Yadı xan,
Ayın 8-i feminist qadınların aksiyası oldu Bakıda və demək olar ki, bir mənalı qarşılanmadı. Sosial şəbəkədə çox müzakirə olundu. Bu aksiyaya sizin münasibətiniz? Vallahi İlçin müəllim, elə sual verirsiniz ki, mən həqiqətən çox utandım, çox utanıram, çox utanıram. Yəni, orada iştirak eləyənlər birbaşa Avropaya bağlı adamlardır, birbaşa oradan maliyyələşən adamlardır. Bu saf, təmiz qızlarımızdan istifadə edirlər, qadınlarımızdan istifadə edirlər. Əslində, görüntüdə onların məqsədi başqadır. Amma qadınlar oraya yığırlar ki, biz qadınların hüquqlarını müdafiə edirlər. Bəli, Azərbaycanda qadınların müəyyən mənada hüquqları qısıqlanır. Məsələn, birin əri döyürsə, evində zorakılıq varsa, bu dövlətin günahı deyil. Hansı zorakılığa uğramış qadın polisə müraciət elədi və polis onun tərəfini tutmadı? Oldu belə bir şey? Ola bilməz, mümkün deyil. Sən evdə zorakılığa uğradın, cəmiyyətdə zorakılığa uğradınsa, get, müraciət elə polisə. Bu feminist qadınlar təşkilat da var deyəsən, belə bir təşkilat da var. Yəni, bilirsiniz necədir? Mən bugün bir status yazmışdım. Yazmışdım ki, müasir dövrdə dünyanı lərzəyə salan koronavirusla feminist qadınlar hərəkatının heç bir fərqi yoxdur. Yəni, onların o səsləri, onların o davranışları, o lentalara 5 dəfə, 6 dəfə söndürmüşəm, yenidən yandırmışam. Yəni, baxıb sona çatdırmaq mənim üçün çox çətin oldu. Çox ağır oldu. Çox utandım, utana-utana baxdım. Siz, mən buradan bir söz də deyəcəm. Əsrlərin məhəng daşından süzülüb gələn adət ənənəmiz var. Nənələrimizin bizə hədiyə elədiyi bir ismət var, bir abır var, bir həya var, bir böyüyə kiçiyə hörmət ehtiram var. Məsələn, bizim qadınlar özləri çox ağıllı, çox təmkinli. Niyə bunu deyirəm? Çünki Azərbaycan qadını Sara Xatundur, Uzun Həsənin anası. Azərbaycan qadının atavandır, məhzətidir. Azərbaycan qadını bugün alimdir, professordur, akademikdir, döyüşçüdür, generaldır, polkovnikdir, həkimdir, alimdir. Dünyanın məramlı səfiridir, vitse-prezidentdir. Bunu qarışdırmaq olmaz. Amma nənələrimiz bizə bu qədər gözəl şeylər miras qoyub gediblər. Əsrlərin məhəngdaşından süzülüb gələn bu müqəddəs şeyləri biz niyə küçədə Avropadan gələn pulun hesabını ayaqlarımız altına alırıq? Niyə biz dünyaya deyirik ki, biz, ay Avropa, sənin qadınlarından daha həyasızıq? Sənin qadınlarından daha aşağı səviyyəliyik? Onu demək istəyirik. Mən, yəni, bir xanım orada yazmışdı ki, mən onlara yazdım ki, niyə qışqırırsınız, məni deyir, parçalamışdılar az qala küçədə. Niyyətiniz nədir, qızlar? Mən bəyək yenə dedim, bura Azərbaycandır, bura anamızın anasıdır. Ananızın üzünə ağı olmuyor. Rada xanım, bu məsələdə siz qeyd etdiniz bir məsələdə cəmiyyətin rolu olduğu kimi, elə məhz o anaların, valideynlərin də rolu var. Bəli, bəli. Məsələn, mən sizə bir söz deyəcəm, bəlkə də heç kim inanmayacaq, amma inanın səmimiyyətimə, mənim evimə gedib gələnlər də bunu bilirlər. Mən bu yaşımda, mənim 58 yaşım var. Əgər lazım olarsa, mən qonşuya 2 dəqiqəlik, 3 dəqiqəlik keçirəmsə, mən anamın zəhmin üstümdə hiss eləyirəm. Fikirləşirəm ki, gec gitsəm, anam deyəcək ki, sən nə gəzirsən, mən səni filan iş üçün göndərmişdim, o da 5 dəqiqə çəkir. O qədər mənim uşaq vaxtı o şeylər, o dəyərlər mənə təbliğ olunub ki, o qədər mənim üzərimdə tətbiq olunub ki, bugün mən artıq hərəkətlər eləmirəm, eləmək istəmirəm, eləyə bilmirəm, gücüm çatmır. Doğrudur, mən hərəkətdə olmuşam. Mən Azərbaycanın azadlıq mücadiləsində olmuşam. Amma vətənin azadlıq mücadiləsində. Niyə olduq? Çünki topxana meşələrimiz qırılanda meşəmizin, vətənimizin talanmasına dözmədik. Doğrudur, bu elan olunmamış müharibə bizdən 30 min canımızı aldı. Biz vətən üçün getdik, vətən üçün. Bunlar nə istəyirlər?
Nə istəyirlər? Kişiləri hakimiyyətdən salmaq istəyirik. Nə gözəl. Kişilər qadınları hakimiyyətə gətirmək üçün çalışırlar. Biz də kişiləri hakimiyyətdən salmaq istəyirik. Bəyər o hakimiyyətdəki kişilər bizim atamız, qardaşımız, əmimiz, dayımız, həyat yoldaşımız, övladımız deyilmi? Biz kimə nə eləmək istəyirik? Sadəcə olaraq, mən bir söz deyəcəm, yəni bunun mənə görə bunun reklamı budur. Baxın, Azərbaycanda hamının hüququ tapdalanır. Baxın, Azərbaycanda qadına baskı var, təpki var, nə var, amma bu belə deyil. Bu belə deyil. Sadəcə bu kimi, bu feminist qadınlar hərəkatının yeganə məqsədi Azərbaycanın nüfuzuna salmaqdır. Mən başqa bir şey orada görmədim. Çünki bizim qadınları o cür təbliğ eləmək, o cür reklam eləmək, həm də bu feminist dəstənin başında duran Mübariz İbrahimov kimi bir qəhrəmanı təhqir eləyən adamdırsa, artıq o qadınlar ora yığılmağında günah özlərindədir. Məqsəd nədir, bəllidir. Demək, bu da Qarabağa qarşı yönəlik bir şeydir. Demək, burada da ermənilərin əli var. Demək, burada da Avropanın, rusların, rusiyanın əli var. Heç kim bunu mənə sübut eləyə bilməz ki, bu belə deyil. Bədi xanım, təşəkkür edirəm. Bir daha sizi 8 mart və tərəqqi medalı aldığınız münasibətlə təbrik edirəm. Sizə can sağlığı arzu edirəm və sizin timsalınızda bütün müharibə iştirakçısı olmuş qadınlarla fəxr duyduğunuzu bilirəm. Çox sağ olun, təşəkkür eləyirəm. Biz də müharibə veteranı qadınlar olaraq bir daha bütün dünya azərbaycanlıları olan qadınları təbrik eləyirik. Ta okeanın o başından Ərəbistana qədər, nə qədər bizim dünyanın hər yerini səpələnmiş qadınlarımız varsa, hamısına deyirəm ki, üzünüz həmişə gülsün, könlünüz həmişə sevinsin, həyatınız istədiyiniz kimi könlünüzcə olsun və bütün qadınlara, bütün analara, o cümlədən ən başda müharibə veteranı qadınlara arzu eləyirəm ki, xanımlar, mən sizi Görüs qapısında salamlamaq istəyirəm. Orada dizlərimizin üstündə oturub çiçək dərdiyimiz günlər olsun inşallah. İnşallah. Təşəkkür edirəm. Sağ olun. Sağ olun. Bugünlük bu qədər əziz tamaşaçılar. Xatırladım ki, verilişimizin bugünkü qonağı müharibə veteranı qadınlarına sosial yardım ictimai birliyinin sədri Rada Abbas idi. Sağ olun, salamat qalın.